Salam, hər vaxtınız xeyir olsun. Xırdalandayıq. Xırdalanda polis idarəsinin arxasında yeni həyət evlərimiz çıxıbdı satışa. 2 mərtəbədən ibarət 4 otaqlı həyət evlərdir. Tam təmirli evlərdir və təmirdə son tamamlanma işləri gedir. Evin 1-ci mərtəbəsində yerləşir qonaq otağı, mətbəx və sanitar qovşağı. 2-ci mərtəbəsində isə 3 yataq otağı və sanitar qovşağı. Bu 1-ci mərtəbədə olan qonaq otağıdır. Ölçülər də kifayət qədər normaldır. Kombinin xətləri çəkilib, qalıb sadəcə olaraq radiatorların və aparatını alıb quraşdırmaq. Keçirik buradan mətbəxə. Bura mətbəxidir. Bura mətbəxdir. Burada isə yerləşir sanitar qovşağı. Yəni qalxaq 2-ci mərtəbəyə. 2-ci mərtəbədə olan otaqlarla sizi tanış edim. 2-ci mərtəbədə 3 yataq otağı və sanitar qovşağı yerləşir. Bütün evin kommunal sistem belə deyək də çəkilibdir. Qaz, su, işıq sayğacları qoyulubdur və hər cür daimidir. Bu sanitar qovşağı da göstərdim. Burada yerləşir yataq otaqlarından birincisi. Daha sonra keçək ikinci yataq otağına. Bura ikinci yataq otağıdır və buradan eyvana çıxış qoyulubdur. Qiymət çox münasib qiymətdir. İlkin qiymət 57 min manatdır. İlkin qiymət 57 min manatdır. Real alıcı olsa qiymətdə razılıq əlbəttə ki, əldə olunacaq. Buradan isə keçirik üçüncü yataq otağına. Burada isə yerləşir üçüncü yataq otağı. 2 mərtəbədən ibarət 4 otaqlı evdir. Hər mərtəbəsində sanitar qovşağı var. Sənəd kopça mülkiyyətdir. Həm torpağın, həm evin kopçası var. İlkin qiymət 57 min manatdır. Ətraflı məlumat əldə etmək istəsəniz, kanalımıza abunə ola bilərsiniz.